Vaksinlerin heç bir xeyri yoxdur. Vaksinler vurular. Heç kimə nə yayılmayacaq, nə bir şey olmayacaq. İnşallah hər şey yaxşı olar. Bu vaksin tam şəkildə vurulduqda onun azalması baş verir. Bu nöqteyi nəzərindən də onun infeksiyon xarakteri, yəni ortadan qalxır və xəstəliyin ortadan qalxmasına tam səbəb olur. Biz əsas özümüz gigiyenik qaydalara riayət etsək, məncə sağlamlığımız yerində olar və heç bir ehtiyac qalmaz. Mütəxəssislərin qərarı ilə booster dozanın vurulması vacibdir. Çünki baxdıqca yoluxmanın statistikasına yoluxma o qədər artıq rekord həddə çatıb, 7000-dən çox yoluxan var. Yəni, bu boyda yoluxan insanların qarşısını almaq üçün mən bilən o booster dozanın vurulması vacibdir. Məncə yoluxmanın sayının azalmasına da, bir də koronavirusun ləğv olmasına da köməklik göstərir digərlərindən fərqli olaraq. Booster doza vurdurmamışam, o qədər də məlumatım yoxdur. Yəqin ki, digər dozalara baxanda daha effektiv təsir göstərər. O, birisi dozaların göründüyü kimi bir effekt olmuyor.